Bu gün biz sizlə bir sıralı siyahı düzəldəcək çox basit amma lazım olan Excel funksiyası göstərəcəm. Funksiyamızın adı sequencedir gördünüz kimi, lakin burada bir adda irəliləyir. Gördünüz kimi pastled rus shiftlərindən. Bu da nə üçündür? Çünki bizim kompüterlərimiz fərqli dillərdə ola bilər. Kimində rusca, kimində ingilis çəkində, türkçə. Lakin ən çox istifadə olunan Exceldə bu içidir. Yəni rus dili ilə ingilis dilində gördünüz ki, mən də burada sequence funksiyasının rusca qarşılığını yazmışam paslet. Keçək siyahımıza dostlar. Deyək ki, biz bu gün uzun bir siyahı düzəltmək istəyirik. Məsələn, də götürək ilin günlərindən ibarət bir funksiya düzəltmək istəyirik. Və biz bunları bir-bir əllə təbii ki, daxil etməyəcəyik. Bunun üçün sequence funksiyasından istifadə edəcəyik. Bura gördüyümüz kimi bizdə dil Gördüyünüz kimi stollar rusca yazılıb, rusca olduğu üçün funksiyanda rusca daxil ediləcək. 1-dən 365-ə qədər günləri daxil edəcək bura. Gəlin başlayaq. Klassik olaraq bərabərdən işarəsi ilə başlayırıq. Və mən funksiyanın adını bir də yazmayacam. Çünki rus shiftlərini yazmaq çox çətindir. Çəkdim elə burdan götürəcəm. xu bin alınmadı bir dəqiqə. Elçənizə. Bərabər dəxil edirik. Pastet daxil etdik, gördüyünüz kimi. Mötləzə asırıq və günlərin birdən neçəyə qədər sıralanmasını istəyiriksə, həmin rəqəmi bura daxil edirik. Deyək ki, 365 dostlar. 365 daxil etdik 365. Bağlayırıq. Daha sonra gördüyünüz bu işarəni qoyuruq. Dırnaq açırıq. Dırnağın içərisində gündən sonra gələcək hər hansı tire və yox da günləri necə sıralayacaqsazsa elə mən gördüyünüz kimi belə sıralayacam. nöqtə və dili dəyişək burdan gün. Hərf şriftinə dolayı dəyişdik və dırnağı təkrar bağlayıram. Hazırdır funksiyamız dostlar. Gördüyünüz kimi çox rahat və çox gözəl, çox bəsit. Günlər 1-dən 365-ə qədər sıralanır dostlar. Burda bir daha göstərək. Baxın Görürsüz bu hissədə funksiya yer alır. Paslit yazırıq. Bir də qeyd edəyim ki, bu sizin istifadə etdiyiniz dildən asılıdır. Əgər ingiliscə sequence və mötərizənin içinə sırasının sonuncu rəqəmini yazırıq. Daha sonra bu işarə və dırnağın içərisinə günün sayından sonra və rəqəmdən sonra gələcək yazını yazırıq burda siz gündə və yaxud da ingiliscə day və sair və illə xüs bucür yaza bilərsiniz. Burası artıq təfərrüatlı sin üzünüzə asdı. Qeyd edim ki, dostlar, ıı, funksiyalarda həqiqətən də qarşılıqlı yaşayırıq. İngiliscə, rusca mən bura açıqlama qismində linkdə qoyacağam sizlər üçün bəzi əsas Excel funksiyalarının. Siz burdan rusca-ingiliscə qarşılığını görə bilərsiniz. Hər hansı sualınız olsa, yorumlar qismində yaza bilərsiniz.